Bəyazdır. Mən yazdım oyanmısınız, bizdə qar yağmadı, bəs sizdə? Niyə yağdı da? Qar yağsaydı, bu mikroblar, viruslar ölərdi. Gərək deyərdin ki, zavtırka nə yiyirsiniz? Yaxşı, qoy soruşum da. Dəyişim. Onu sonra qoyarsan, ebi yox. Artıq yazırlar, artıq yazırlar, 50-dən çox insan yazıb, salam, İrandan sevgilər, sabahınız xeyir, super, öpürəm sizi, biz də sizi, sabahınız xeyir. İrana bizdə də yağmayıb, yəqin Bakıdan izləyirsiniz bizi. Bizdə yağmadı, Naxçıvan amma soyuqdur, Naxçıvana burdan atəşli salamlar, Aycan. Duz hardadır? Dey, orada birinci şqafda. Sabahınız xeyir, sabahınız xeyir, oyanmışıq. Aa, Dilişə salamlar çox gözəldir. Gülüm benim, gülüm benim. Ye qutar onu, ye bitir, ye bitir. Sevgim, aşkım, canım benim. Ayırmasın. Hara getdi bu şəkil getdi, amma yox, oradadır, yenə düşdü aşağı. Hara düşdü? İnstagram niyə belə eləyir? 47 dəqiqə əvvələ düşdü. Paxıllığından eləyir, göy quş almışıq artıq. Görürsünüz, bizim o göy quş alandan sonra Instagram məsələ bizi geri atır. Heç geri zada da atır. Zaur Axtan Xəyət Günay səhifəsini seçə bilərsiniz, yaza bilərsiniz. Oradan birbaşa səhifəyə girib şəklə yaza bilərsiniz. Qaymaq burada. Qaymaq da qatacaqsın. Əlbəttə, bir saniyə göründü qaqanlar əcək burada. Görə indi neyəcək? O vaxta kimi artıq 700 nəfər yazdı. 700 nəfər. Qubadan salamlar, çox gözəlsiz, sizi sevirik, hə, oyanmışıq. Öz evimizdən ağrım, mən kiməsə vermirəm, görürüm. Qonaqlara verməyəcək onu. Dilişin başına üzərliyi fırladın, dilişin başına üzərliyi fırladın, hə, fırladın. İnsanı Allah qorusun. Amin, Allah hamınızı qorusun. Şamaxıdan salamlar, Xırdalandan salamlar. Göründü qaqan, atanlar arayacaq. Haçmazdan salamlar, bütün böyük Axsudan salamlar. Oyanmışıq, dilişimi öp. Dilişkə səni öpüm, xayiş eləyirlər. Aç eləyim. Deyil ya, sən də öpüş göndər də cəmaata. Sən də öpücüklər göndər. Ya Allah. Göndər, göndər, bax, dedəyə, bu kameraya bax, göndər, göndər. Necə, necə göndərsən, göstər, görəm. Göründə qaqan nə arayacaq, burada? Badamdarda qar yağıb, amma gün çıxıb əriyəcək. Hara yağdı badamdarda qar? Salam, sabahınız xeyir. Bizdə yağmadı, bizdə də yağmadı, Qazaqda yazırlar. Mən baba olmuşam, Zöhrab bəy yazır. Təbrik eləyirik, nə gözəl. Nəvəmizin ayağı düşərli olsun. Hə, biz də nənə baba olaq inşallah. Salam, Xızıda super qar var, gəlin qonaq olun. Lerikdə artıq tunel qazılıb. Bəh, bəh, bəh. Nə olun? Tunel, yəni çox qar yağıb da Lerikdanı görəm. Maşallah, supersiz, çox gözəlsiz, səhər-səhər. Çox sağ olun. Aycan. Yarısı belə yazır. Yeməklə bağlı yazır, yarısı da qarla bağlı yazır. Zaurun sualı biraz onları çaşdırdı. Gəlin, gedək qapını açaq, gəlin, gəlin, gəlin. Başımız qarışdı. Qoparda bilməz onu. Hədsi hazırdır, masamız hazır, biz hazır. Hə, qızım, biz hazırız. Üstünə bir dalış, bir iş günün bakarsın. Deyməyin keyfimə, deyməyin, deyməyin. Deyməyin keyfimə, deyməyin, deyməyin. Kimi gəlir? Dəyərli sənət qarımız. Yaparsın bizi səhər tezdəndən, hə? Niyə, məsələn, burdaqsa elə olacaq. Nə gözəl çiçəklərdir. Yeni mahnı, yenidir. Oha, illə iyilərinə bax bunun, təzə-təzə, çox sağ olun.
Yaşasın Niyaməddin müəllim. Var olasın. Gəlin sizə çay süzmüşəm. Qəşəng qayğanaq elədim səhər-səhər. Niyaməddin müəllim. Niyaməddin müəllim, çay süzdüm sizə. Deyəsən pul olacaq. Haradan istəyirsiniz əyləşin sizə rahat. Günay qapı deyil elə bil. Hə, qapıdır. Gəldim. Sən qapını aç, mən buna gəldim. Diriş gəlirsən qızım. Bu elə bir gözəl şeydir ki, bunu qardaş qardaşa verməz.
Dost dosta verməz. Yox, ana balasına pişir. Həmişə sən sifirin açırdı. Dəhşərimdə yaxşı. Bu görək kimdə gəl. O, gör dəyərli sənətkarımız, dəyərli xalq artistimiz. Özdə gör kimlə gəlib. Ay, Sumayra xanım, gör neçə ildir biz sizlə görüşmürük. Canlı canlı. Dedim, ay, dedim 2020-də gəlim də. Yaxşı elədiniz. Ən gözəl ildə gəldiniz. Xoş gəldiniz. Bax, bundan xoş gəldiniz. Allah sənin çinarə. Böyük qız olmusan, isə mən sən gəl görüm, ha. Nə gəşəng görürsən. Çinarə. Allah sənin. Bu nə yekə? Çinarə, öz adınız olmuş. Bu yekəldən mənim başqa yekə qız oldu. Hələ qaqaş. Qaqaş amma bundan böyük idi. Qaqaş böyük idi, qaqaşı gətirə bilmədim. O neyir, harada oxuyur? O akademiyada. Ay, maşallah. Artıq universitet tələbəsidir. Hansı akademiya? İdman akademiyası. İdman akademiyası, maşallah. İdmanı seçdi də onda. Bəli, bəli. Ən ağıllı adamdır. Özü gəlçin. Belə ağıllı adamdır. Valla. Mən uşaqlara azadlıq vermişəm. Çox düz eləmişsiniz. Yaxşı, gəl, aparıq tarafa göstərək. Gözəl sənətkarımız. Gör, nə gözəl insanlar bugün bizə gəldilər ya. Oturma qız, gəl bura. Yox, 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 hara oturursan? Sən gəl, sən gəl qəşəng səhər səhər bir gözəl bir ifa gəlsin sənlə. Ha, nə oturmağına həmişə oturacaq da. O bülbül səsini bir burada işə sal. Qocaman bir feyziyab olsun, zövq alsın. Ondan sonra qəşək qayqanaq pişmişəm. Gözəl bir ağır həvəl burada. Hələ yəli olacaq, hələ. Hələ gəlirlər də, hə? Gələcəklər. Gələcəklər, bəli. Nəhsə kökü. Bəli, kim kökü. Mm-hmm.
oldu. Könlüm xarab olmasın mı ya? Sən yenər, sən yenər, sevgilim mən mənə Azərsudun qaymağından qatdım. Çox qəşəng. Ona qaymaq qatanda lap dad verir. Həm yumşaq olur, qurumur qayğana. Həm də çox dadlı olur. Həm də Azərsudun qaymaqları elə bilirsən ki, elə inəkdən təzəcə düzəldib, bunu gətirib qoydular ortaya, belə qəşəng. Nəinki qaymaqları, kəsmikləri, Azərsudun sütləri o qədər gözəldir ki, doğrudan çox keyfiyyətlidir. Kəsmiklər, qaymaqlar, kəsmiklər. Hamısı möhtəşəm. Mükəmməldir. Kalsi mənbəyi. Səhər bilirsiniz ki, səhər yeməyi mən çox zəngin olmalıdır. Kəsmiyi saat 6-da yeyirəm həmişə. Akşam. Saat 6 tamamda hər gün bir Azərsud kəsmiyini götürürəm, yeyirəm. Bizim ondan da bitdi. Bir də bizim beta çaylarımız var. Təşəkkürümüzü bildiririk. Beta, bir də bilirsiniz də, bir ara bu paket çaylarından başladılar danışmağa. Ay, bunun içində nədir, nə deyil. Elə şeylərin adlarını çəkdilər ki, o şeylərin öz qiyməti beta çayından 10 dəfə artıqdır. Onu ora kim qatar? Onu satanda betanı kim satır? Təsəvvür edin, o ağ rənglər isə, Günaycan, bu aromatizatorlar deyirlər də. Aroma verici, deməli, bir... O ətirli çaylarının içində olur ancaq yalnız. Ətirli çaylarının. Paket çaylarının içində olur. Və bütün paket çaylarının içərisində bilirəm, var. Eyni zamanda betanın da içərisində var. İndi biri tünt rəngdə olur, biri qara rəngdə, biri qəhvəyə rəngdə, bu açıq rəngdə və digər çaylarda da açıq rəngdə olanları var. Məsələn, yerdən çiyələkli çay çıxmır ki. Və yaxud da ki, limonlu çay bitmir ki. Həmin o çiyələyin ekstraktıdır. Bəli, həmin o formaya salınıb ki, daha qoxusu gəlsin. Və betanın xüsusən də qutusu çox gözəldir. Bəli. Çünki çəkiyə uyğun qutudur. Və qonaqlarımız da sevə-sevə beta çaylarından dadırlar. Soyuyubsa dəyişim. Elə yeri gəlmişkən. Məşq edirsiniz. Qapı döldü, yoxsa mənə elə gəldi. Qapı döyə sağ ol. Etmək il hansıdır? Gəlin qapını açaq görək kimdir? Aç görək. Niyə ona maraqlıdır ki? Salam məhəl. Necə hisslənirsə görüşməyədir yaddan çıxdın. Sənədən bir nə var orada? Liftdən ətər bir yerdə çıxdınız, mən hələ ona şükür edirəm. Liftdə qıra-qıra gəlmişik bir-birimizi. Deyirəm ki, adamın yaşı artdıqca biraz başqa. Sən elə hey, həminki kimi qalırsan. Mətanətin 80 yaşı da olsa elə belə olacaq. Yaşasam, Allah çox beynəyir. Qonağımız var, Azimarə, xoş gəlmişsən. Xoş gəlmişsən. Ver götürmüyorum. Bu, iki paylaşacağım. Bəs mənə nə gətirmişsən?
güzellik. Başın ölsün yalanında bu cür başın var. Gülerim canım otlara yanım. Duyma bu cahanda. Yüreğim canım otlara yanım. Bu cahanda. Aile ensemble. Na ya zinema balaya ya ya. Sağ ol. Zinema balam bu seher gelmişiz. Zaur gile biz konaya. Başına dönerim ay kardeş. Yaxşı ki varsan bacın ölsün ay kardeş. Kvartalın axırıdır ay Mətiş, nə ölmək ölmək salmısan. Sizi gördüm ay dostlar, necə də xoş oldu mənə ay niyamətdim məllim. Sudan gələn sürməli qız, sudan gələn sürməli qız. Davam elə ay Simare. Səs belə olanda, sənətkar belə olanda ləzzət eləyir də adama səhərsə. Sənət varsa, səs varsa, sənətkar oradansa, ekspromt fərdi yoxdur. Mətanət xanım, biraz açdı, hə, qəşək əvvəlində belə giriş elədi, bura məlli başdı. Sonrasını da estafeti verdi mənə. Bizim dəyərli sənətçilərimizi də gəl bir cəmaatimiz. Bəli, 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 mənə əziz olan, mənim əzizlərim. Hörmətli tamaşa, heç tamaşaçılarla salamlaşmamışıq. Biz evdə, nə edirsən ki, onu da gördülər də, valla, salamlaşdıq da. Elə obşilikdə deyirəm də, bizə baxan tamaşaçıların hamısını salamlayırıq. Çox sağ ol, əzizim. Can sağlığı arzu eləyirik. Arzu eləyirik ki, bax, həmişə günləri belə çalçalarlı olsun. Amin, amin. Yaxşı insanlar həmişə əhatəsində olsunlar. Gözəl auraların. Bəli, gözəl auraların və o cümlədən, bax, bugünkü gün kimi biz... Biz necə gözəl auraların əhatəsindəyik. Bax, mən inciyirəm səndən. Niyə inciyirəm? Sən deyirəm, çünki bizim çox böyük bir dostluğumuz var. Bəli, bəli. Və uzun illərə söykənən bir dostluğumuz var. Bax, Azərbaycanda ilklərə imza atmış bir sənətkarsan da, 19 yaşında əməkdar artist olmuşsan. O boyda Qran Prini udub Azərbaycana gətirmişsən Səmərqənddə. Yəni, bu sənin yaradıcılığın üçün yox, bu bizim üçün də çox önəmli bir mərhələ idi. Sən niyə gizlənirsən, bəs niyə gizlənirsən? Qoy deyim də, yaxınlarda mən deməli Özbəkistanda oldum, Daşkənddə, elə Səmərqənddə konsert proqramı ilə çox gözəl bir proqramımız oldu. Gedirsən orada konsert verirsən, mən bizə də konsert verirəm. Həmçinin Səmərqənddə də, həmi Daşkənddə, həmi Səmərqənddə konsertimiz oldu. Yer gəlmişkən oradan, deməli, bu konserti təşkil eləyən bizim Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru Samir Məllim Abbasova. Bəli, Heydər Əliyev adına, deməli, Azərbaycan Mədəniyyət Mərkəzinin direktoru. Nə gözəl. Bəli, Samir müəllimə dərin-dərin təşəkkürümüzü bildiririk və qucaq dolu salamlarımızı göndəririk. Aya, sən bura gəl görüm. Zaur, mən təqdim eləmək istəyirəm. Təqdim elə, deməli, mənim musiqiçilərim, əziz tamaşaçılar,
mənə doğma olan, mənə əziz olan, mənim əziz qardaşlarım oturublar. Canlı-canlı gəlmişik sizin görüşünüzə. Tarda bizim gözəl sənətkarımız, mənim demək olar ki, repertuarımın bütün əzabını, əziyyətini çəkən Ramin Rızayev. Kamançada mənim əziz qardaşım Rauf Mənsimov və nağarada isə qardaşım Ruhullah Dadaşov. Mənə bax, gəl bəri. A, buna bax, ey, buna bax, sən bu hələ Fərdanın balasına bax. Ay, maşallah. Aca, sən bundan söhbət. Haca, nədir, nədir, nədir? Allah saxlasın, Allah saxlasın. Demək istəyir ki, mən Çinarə ilə eyni rəngdə geyim. Ola bilər, ola bilər. Belə demək istəyir. Tərcüməsini mən eləyim bu. O da ola bilər, ehtimal var. Birinci özdə o nəyəsə toxunmaq istəyirsə, ərki çatdır, xoş gəldiyi adamı. Aparır birinci, sən birinci əl vurduyorum, o təhlükəli adam da ölsə. Pasif eləməsə məndə əl vurdu. Akam, sənə nə olmuşdu? Sən bunu nə yaxşı gəlmişdin, hə? Sağ ol, canım. Nə yaxşı gəlmişdin sən bura? Glaski, glaski, glaski elindim. Haca bəy, qoqo, cəki, qoqo, qo. Deyə, farfordandı o da. Söhbətin biridir. O farfordandı, çılçırağımızdı da. Bunu bizə farfordan gətiriblər. Həy, belə qələ qəşək şeylər var ki orada. Qəşək deyir, buna bax, bu oradadır. Yekə bir yerdir farford. Elə qəşəng işıqları yanır. Xalçalar da var, orada. Bunlar da, bunlar da oradandı. Hə. Evdə aksesuarlar da oradandı, Raul. Hamısı. Hə, əsas amma çılçıraq vardır. Sən getmişdin ora. Ora getmədin sən. Mama Tama. Mama Tama. Mama Tama. Deyəsən, danışmağa başlayıb. Mama Tama deyir. Mama Tama. Papa tut, Mama Tama. Elə bir ki, bir almanı yarışırsan. Yatar sən rəyə. Yatar sən eyni. Səni gördüm, lap sevindim. Səni gördüm, aşıq oldum. Dərdə saldın gəldim. Ay, Mətiş, elə bilmə, onu da mahnı ilə deyəcəksən, oxuyacaqsın. Mənə bax, Mətiş uzun illərdir, uzun illərdir televiziyada, radioda külüng çalan bir zəhmətkeş bir jurnalistimizdir. Külüngümdə qolumdadır. Vallah da, yox, zarafatsız hər şey bir yana, Mətiş, mən doğrudan da səni bilirsən ki, çox istəyirəm. Doğrudan da bir yaxın bir dostluğumuz var, etibarlı bir dostluğumuz var. Mən Mətanəti çox sevmişəm, niyə görə? Çünki Mətiş deyi var da, bir etibarlı insandır. Amma arada sevdiyi insanlarla biraz incikliyi olur, amma sonradan mən eləyəm. O məni deyir. Yox, amma onu deyir. Amma sonradan dostluq başlayır, möhkəmləri görürsən, bir söz yəsi sözünü yaxşı götürür. Hər yerdə deyirəm, bax, dünən də hətta danışmışıq, sırağa gündə. Bir də qeyrəm, partiyar bunu deməsəm. Deyirəm ki, ən gözəl yol yoldaşıdır. Ən gözəl yol yoldaşıdır, doğrudan. Yəni, deyirəm ki, İnsanı harada tanıyasan, yolda, gözəl yol yoldaşı. Elə qarşılıqlıdır, qarşılıqlıdır. Doğrudan da bizi Fort Bayard daha da yaxın elədi də. Yəni, onda daha çox tanıdıq. Qoy birini də vurgulayaq da, biz ən gözəl həyat yoldaşıdır. Təkcə yol yox, həm də həyat yoldaşıdır. Mən deyirəm, niyə onda məni deyir? Yox, bizə baxaq, ay, Mətiş, ona bax. Ay, Allah. Deyir Fort Bayard, bizim... Hələ mənə, mən niyə lütlənib çıxmışdım az onda, mənə deyənlər, mənə deyə demirdim ki. İlk vaxtıydı. Can Mətiş, mən səni təbrik eləm, Mətiş. Sağ ol. Mən sənə can sağlığı arzuluyorum. Allah səni hər zaman sağlam eləsin. Allah səni hər zaman xoşbəxt eləsin. Bu qədər enerji dolu bir qadın, enerji dolu bir insan. Baxın, adam tükənmir, adam usanmır, adam məyus olmur, adam yıpranmır, o türklərin bir sözü var. Yəni ki, heç nədən giləylənməz, hətta giləyini belə zarafatiyana eləyər. Yəni, bu emosiyalar, bu aura, Allah-u Teala bunu sənə bir bəxşiş veribdir. Sən doğrudan da çox dəyərli bir jurnalistsən, hər zaman sözünü demiş bir jurnalistsən, çox gözəl bir aktrisasən, illərin təcrübəsi, insanlar var ki... İllərdir ola bilər efirdə olsun, sənətdə olsun, oxumaqda olsun, aktrisalıq eləsin, amma o insan nəyəsə nail ola bilmir. Amma Mətanət bu yolda həm vuruldu, həm yıxıldı, durdu, sınmadı.
ən önəmlisi. Sınmadı, əyilmədi, amma bərk dayandı. Mətanətli. Mətanətli oldu, həqiqətən də. Yəni, mən səni təbrik edirəm, əzizim. Sənə can sağ olun. Nə qədər elədim, gözünə yaş çıxmadı. Hardan vurma? Sizin deyilir. Hardan ki? Hələ yavaş-yavaş artıq da olur. Gəlirdi. Canım, sən ağlama. Sən heç vaxt ağlama. Onu deyir, Fort Bayardı deyir. O xaricə getmişdi. İlanı, nə mənə, cürbəcür. Orada ən güzəl, aktiv. Nə qədər gözəl enerjilər, elə sizin yəni tərəf müqabilinin o dinamikası, adam var ki, qabağında oturar, məsələn, burada necə bir aura var da bugün? Müsbət bir aura var da, çünki hamının aurası təmizdir. Adam var ki, qarşında oturar, səni məhv eləyər də. Yəni, sən onunla heç nə eləyə bilməzsən, nə danışarsan, nə oxuyar, heç nə, heç nə. İlləri yola salmışam, mağnı qoşutsa çalmışam, ürək deyir qocalmışam, ürək deyir yaşa hələ, ömür deyir qocalmışam, ürək deyir yaşa hələ, səfərdəyəm səfərimi vurmamışam başa hələ, səfərdəyəm səfərimi vurmamışam başa hələ. Ömür deyir qocalmışam, ürək deyir yaşa hələ. Ömür deyir qocalmışam, ürək deyir yaşa hələ. İstəyirəm ki, Nəhmədin müəllimdən bir ritmik bir şey gəlsin də. Nəhmədin müəllim nə oxusa bizim üçün o... Əğindəki o qədər gün güldü ki sənin. Qapı dalı gəlir. Gəlirmi? Gəlir, gəlsin. Keftədir. Gəl görüşə biz. Hələ bunalar çoxdur, hələ gəlirlər. Mətiş gözünü yum. Hə. Yumdum. Gözünü yum, Mətiş. Yumdum. Neçəyə kimi sayım? Gəl bura. Qalx gəl, gözü yumulu gəl amma. Gətir də, hə. Yəni yıxırdar. Necə getsin gözü yumulu? Yavaş, sağ gözlə. Sağ mı gözlə? Açın! Mətiş, təbriklər. Təbriklər sənə, Mətiş. Maşallah. İnşallah 50, 20, 60, 70, 80 ilini qeyd edəcək. Biz Moruq Cake House-da təşəkkürümüzü bildiririk. Sənə yaradır, sənə can sağlığı arzulayıram. Həmişə sağlam ol, həmişə gümrah ol, həmişə dey, gül. Çox sağ ol, çox sağ olun. Təbriklər. Gümel xanım, təşəkkür edirəm. Gəl görüşək. Əslində biz sənə təşəkkür edirik. Ki sən varsan. Sağ ol, bu səhnəmizdə, televiziyamızda sənin bir mətanət gülü var. Bu da yəqin mətanət çiçəyidir. Yəqin ki. O enerjin heç vaxt əksiyi olmasın. Amin. Abaram, ailəmi gələdiniz də. Nə, bu uşaq ilə qaç sonra gəlir burada. Təbrik, təbrik sən əzizim. Mənimdir. Alişka gilinə yeməyə. Alişka yoxsa bizi buraxmaz sevə. Can. Çox sağ olun. Sənə də sürprizim var. Çox sağ ol, Can. Sağ ol. Hələ sənə də sürpriz. Kərəm də orada bir fəyət. Elə belə deyil ki bəs. Elə belə deyil ki bəs.
Fəxrəddin əli. Allah sizin 42 yaşı var mahnının. Deyirəm ki, deyirəm ki, adam bu mahnıya 42 il qulaq asa və 42 il doymayan. Ne gözəl şey. Yoldan doymaq. Həqiqətən, yəni röya mansıdır, kölgə qədərdir. Röyanı belə bir fonda verin də, nə olar? Fonda qoy versinlər. Ada, sən bir bununla qəşəng Allah saxlasın Fərdəcan. Orda Allah dayanmır şey. Kim oxşayacaq? Allah sizi sağ olsun, saxlasın inşallah. Enerjisi buldu. Ata, saniyədir. Gəldi dərin görün vəziyyətlə tərdi. Vəziyyətlə nəzarət edir. Gəbrə görürüm ada. Sən bir ata ilə danışırdın, ey hələ bir söhbət elə. Aa, şirkət rəhbəri. Bəli. Bəli. Danış görüm hələ sən ürək. Rəul əmimci. Deyin əmi o nədir? Ona da asıblar oradan. Olsun. Nə bilim? Bununla bağlı olsun. Deyin o. Hadi videosuna bax. O cavabına bax. Bu kimdir? Kim işçilər zatlar hamısı bilirlər ki, sən oradasan. Şirkəti öz başına qoyub ki, işləyirsən, ha? Görürsünüz, nəmə? O kimdir, bəs oradan? Sonra maliyyə çətinlikləri yaranar. Haqqa qoyacaq, qoqaqı qoqaqı. Bizə sərmayə yatsızdıran şirkətlər var, onlar geri çəkilərlər, biz... Nə olar bunların axı? Olmaz elə şeylə, vecudadır. Olsun. Yox, mənim sən ələzət elədi, o mimikaları, jestləri, o qədər belə qəşəng, genetikdir də, yəni uşaqda başqa nə olmalı idi, nə olmalı idi bəs? Allah sizin balanız. Allah saxlasın. Maşallah. Allah qorusun, tüm balalarınızı. Amin, Fərdə neçə yaşı var Fərdə? 2 olacaq matta. Martın 15-ində. Qoyub bu xalasının yaxındı ki 13-ü. Bəli, bəli. Sən martı ayında olsun. 13 mart. Bəs biz sənin ad gününü niyə qeyd edirik? Mən yaradıcılığımın 25 ilində. Bilmirsən məni almısan. Sən hələ bilmirsən məni niyə çağırmısan. Axırı belə olacaqdı bilirəm. Yəni dəqiq bu gün məni çağırmalıydın. Yox, ey, yox. Ay bala. Bilirəm zarafat eləyir. Bilmir bəyəm basına 25 il. Bax, biz bayaqda siz neçə ildir artıq? İllər yadını. 20 ili keçibdi. 18 ildir mənim. 25 ildir sən. Amma burada böyük bir karifeyimiz var. Fərda, siz neçə ildir artıq? 23 il. 23 il. Bu işdəyim. Və Niyaməddin müəllim artıq? 62 ildir. 62 il. Əgər məktəb illərini götürsən, 8-ci sinif, 8 yaşından 72 il. 72 il. 10 ildir oradan. 62 il profesional səhnədədir. Məktəb yaşından bir də Əsvali Əzad olan vaxtlardan. Neçə mahnıların və? Nə mahnı? O röyanı buradan buraxın da belə, fonda belə gəlsin də. Xalq mahnıları. Nə gözəl. Əksəriyyəti ilə xalq mahnısı gedir, üçün yəmətdə mənim əlinə şey puralıb səslənmir, bu mənimdir. Bəli. İki dənə çıxıdı, çıxıdı oxuyurlar, aləmi qatırlar. Yəmətdin müəllimdən belə var, belə canlı-canlı. Nə var orada? Trend budur. Elə məndən mənim, mən həmişə deyirəm. Qaydan kimi onu mütləq oxuyaq da reklamdan da olur. Yaxşı? Bəh, bəh, bəh. Coşduran, məni sərt eyləyən qışda gözəldin. Payız coşdurandı ya, bahar coşduran, məni sərt eyləyən qışda gözəldin. Ürəyin daşdı mı, demə, ay insan, duymağı bacarsan, daşda gözəldir bana.
bir gözəl çıxanda çəmənə düzəyə fikir ver yanağa nəzər sal
Onlar görə ürəkdən nə keçir sənin bir deyədən, elə bayaqdan 5 dəqiqədir deyir, elə deyib, oturmuruq. Ara oturursunuz. Bacılar boşalaşdı. Deməli, 2 dəqiqəmiz var reklama. Orada başlasaq 2 dəqiqəyə yığışmaz bu. Məncə qaydan da eləyək bunu, hə? Ya iki bacı bir dənə də yeznə. Üçünüz canlı canlı. Mən səni təbrik edirəm Gülarəcan, gəl bura. Doğum günüdür. Mən doğrudan deyim, mən bacımın bir doğum günüdür. Ad günüdür, bəli. Onu təbrik edirəm, ona can sağlığı, arzu edirəm. Onun ad günümü burada keçirdim. Hə, balalarına, ailəsinə, xoş günlər. Xoşbəxtlik arzu edirəm. Gözəl insan qoymuşam. O qədər insanlara kömək eləyir. Onun adı gözəl insandır. Çox sağ ol, anam. Mən zahar demirəm ki, ona gözəl insan deyirəm. Çox sağ ol, Allah sizi var eləsin. Allah sizi də var eləsin. Sağ ol. Qəşəng bir dənə indi burada bir canlı. Görə Yeznə də ifə eləyir. Bay, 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 bay. Yeznə ocağa çəkər. Bənətər olmalıdır. Bu belə başqa bir ailədir. Bacını bilirdim, amma Yeznəni bilmirdim. Hələ dostları var, hələ qızı oxuyacaqdır. Yaradıcı ailə, yaradıcı ailə. Belə sənət gəlib, bu gün bura belə şey var. Gəlin, çaylarınızı soyutmayın. Çaydan betamızdan qadın. Harada ürəyinizdir? Bəh, bəh, bəh. Səhər-səhər canlı ifaların yeri bir başqadır da. Bir başqa cür gözəl olur. Bax, meydan sizindir. Buyurun, bu meydan deyil, bu da şeytan. Şeytandan uzaq olaq. Üçümüz bir yerdə bir şey ifa edir. Buyurun, buyurun. Bəli, buyurun. Bimarım çayayım, olsun ki derman kimidi? Dili bimarım çayayım, olsun ki derman kimidi? Onsuz alem Çıdar musiqini sanki dünya o zaman bağ gülüstan kimidi necə canavı sevər canı kimi aşıqlar sevirəm musiqini sevgili canan kimidi sən gəl bir də
bəh, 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 bəh. Deyirəm ki, qapıdır. Deyim mən, qapını aç. Yenə qapı. Gələn var. Gəlin, istəyirsiniz Dilişin otağına, Diliş. Oturmadıq, biz bugün heç oturmadıq. Diliş mək oturur deyəsən, halı yoxdur. Ha. Bu, S. Simarə xanım. Simarə xanım? Yenə var. Bu da sənin şərəfinə. Ağır deyil ki. Sısıdır, sısı sonra gələcək. O mısıydı, bu da sısıdır. Bu da sısıdır. Moruq Cake House-dan sizə. Moruq Cake House-dan. Təşəkkürümü bildirirəm. Çox sağ olsunlar, təşəkkür edirəm. Bunu da onun yanına qoyaq mı? Bu məhdiş elə bilir ki, biz unutmuşuq. Bax, bu gözəl çiçəklər bizim məhdişimizə. Bax, sonra demək ki, unutmuşuq. 25. Bunu hara qoyuruz, bunu? Bu da bizim gözəl Gülarə xanımızın çiçəkləri. Doğum günüdür bu xanım. Heç kəs unutmadı. Doğum gününü təbrik edirik. Çox sağ olun. 25 ilə mübarək olsun. Belə olsun. Çiçək, ağ çiçəyim. Çox sağ olsun. Ağ çiçəyimə təşəkkürümüzü bildiririk. Sizi də təbrik edirəm. Doğum gününüz. Doğum gününüz mübarək. Ömrümə bəzəy ağ çiçəyim. Çiçək, çiçək, ağ çiçəyim. Ömrümə bəzəy ağ çiçəyim. Bilirsən ki, mən illərlə, haradasa 23 il, 22 ilə yaxın xəbər aparıcısı olmuşam. Və xəbərlərdən... 95-ci il, yanvarın 19-u gəlmişəm, 21-i efirə çıxmışam. Efirə çıxmışam və nəyi demək istəyirəm? Bir xəbər aparıcısı kimi heç bir hadisədən hal-hazırda da yan keçmirəm. Baxmayaraq ki, şov aparıcısı olduğum üçün, amma bunu özümə borc bilib deyirəm. Bilirsiniz ki, 6,8 bal gücündə Türkiyədə, bəli, Elazığda və Malatiyada baş vermiş o zəlzələ nəticəsində 20-dən çox insan dünyasını dəyişib. 1500, haradasa 1600-ə qədər insan yaralıdır və itkin düşənlər nə qədərdir və 5 saat dağıntılar altında qalan bir 12 yaşlı uşağı da biraz əvvəl xilas ediblər. Allah Türkiyəyə səbir versin, yəni bütün insanlara səbir versin. Çox dəhşətli bir hadisədir. Acınız acımızdır. Acınızı duyuruq. Bəli, doğrudan belədir. Allah ölənlərə də rəhmət eləsin. Əlbəttə deyir, hər bir sevincin yanında bir balaca kədər də olmalıdır. Və ona görə də bütün Türkiyə xalqına başsağlığı veririk. Bax, bu komanda adından, bəli. Biz iki millət, bir dövlətik. Doğrudan təsir edir adama. Əlbəttə ki, kədərləri kədərlərimizdir, sevincləri də sevinclərimizdir. Bir şeydə bir xeyir var deyirlər və Simarə... Hər şeydə bir xeyir var idi ki, sən də 2012-dən gəldin ATV-yə. Hər şeydə bir xeyir var idi ki, onlarla layihələrin aparıcısı olmuşsan. Hər şeydə bir xeyir var idi ki, bugün buradasan. Hər şeydə bir xeyir var ki, sənsən artıq. Çox sağ ol. Özdə, bir şey var ki, həmişə deməli, Mətanət xanım öz verilişində mənə o qədər belə təmtəraxlı... Təqdim eləyirdi. Daşı hələ deyim ki, o rus demiş, onu sənət adamlarından bəziləri də qısqanırdı. Çünki məndə o fərqli elə... Bir valla nəyin varsa olanın deyir. Bir də görürdüm ki, kimsə zəng eləyir, deyir ki, bir də onu elə deyimə. Deyirəm, niyə? O mənim içimdən gəlirdi. Kim deyirdi? Qısqırma məni, bir sən gələcəm. O, qalma, qalma. Biraz əvvəl biz reklamda Zaurla belə pıça-pıç bacı qardaş pıçıldaşdıq. Yeni bir layihə haqda elə təməlini burada düz, bax orada, sobanın yanında qoyduq. Çaynikin yandaydı. Çaynikin yandaydı. Çaynikin yandaydı. Yəni, elə şeylər var ki, hələ ki açıqlamayaq. Təbii, açıqlamayaq, amma inşallah yaxınlarda görərlər, inşallah. Allah qoysa. Yəni, bir də bir elə demə. Və Fərda artıq uzun illərdir ki, Azərbaycanda, mən deyərdim ki, stand-up-ı Azərbaycana sevdirən. Stand-up-ı Azərbaycana anladan, başa salan və bu xalqa onu məhrəm eləyən dəyərli bizim aktyorumuzdur. Həqiqətən də bəzən, bax, biz otururuq bəzən də, məsələn, dedik bayaq, Niyaməddin müəllimi mən bu siyahıya qatmıram, çünki o artıq sözünü demiş, möhürlənmiş bir sənətkarımızdır. Və çünki onu bura qatmaq mümkün deyil. O bizim üçün, belə deyək də, toxunulmaz bir hissədir. Klassikadır. Toxunulmaz bir hissədir. Canlı əfsanə. İnsanlar, bax, gənclər, məsələn, deyək, siz, biz, hamımız bu zəhməti çəkdikcə illərimizi xərcləyirik bura. Məsələn, Fərda da o qəbildən olan insanlardandır və sənə
sənətkarlarımızdan da bizim. Gəncdir, amma sənətkardır həqiqətən də. Çünki sözünü demiş bir insandır artıq. Yəni Fərda artıq Fərdadır. Ad deyəndə elə Fərda. Bitti. Yəni ki, bu hər adama nəsib olur. Bir dənə məndədir o. Yox. Bəlkə o addan çox ola bilər. O addan çox ola bilər. Amma kimlərin adını çəksən deyəcək, aa Fərda, Fərda, sən yada düşürsən. Mətanət deyəndə yada düşür. O qədər mətanətlər var ki. Yəni bu adları möhürləmək çox az insana nəsib ola bilir həyatda. Amma siz bunları... Əziyyət deyirlərin əziyyəti. Sən bunları etdin, edə bildin. Baxmayaraq ki, çox vuruldunuz, çox, məsələn, söhbətlər oldu, çox çamur atanlar, çox dırnaq atanlar, hətta bir ara küsüb getmək istəyirdin. Hətta o qarafonda səs yaymışdı. Bəli, bəli. Məşhur qarafon. Məşhur qarafon. Doğrudan da çox belə adama ağırlı gəldi ki, niyə? Olmaz. Amma şükür Allaha ki, varsan, incəsənət insanları çox kövrək qatlı olurlar. Onlara bir kəlmədən həmən küsəllər, sınarlar, bağlanarlar, gedib oturarlar. Çox incidir insanı. Deyim ki, Zəhər müəllim, sənə mən illərlə görürdü, bu qaba bir televiziya vardı. Bu ATV kanalı ki var, sizin yetişməyiniz, ərsəyə gəlməyiniz, xalqa sevilməyiniz, ilk gündən körpəlikdən siz əziyyət çəkmişsiniz. Bu mənim gözümün qabağındadır. Yəni gənc nəsil ATV kanalı yəni başa hə. Yəni ha burdan keçim ora, oradan o kanaldan o kanala dəyişim belə. Gör sizin zəhmətiniz nə qədər gözəl olub ki. Talantınız nə qədər gözəl olub ki. Yəni bu kanal, bu televiziya həmişə sizdən gözləyib ki bir gözəlliklər, bir yeniliklər xalqa nə bəxş edəcəksiniz. Şükürlər olsun ki siz öz talantınızla onu çox sağ olun. Yerdir. Çox təriflər. Çox təriflər bu baxımdan. Bol bol enerji versin. Amin. Hamımıza, hamımıza. Əgər sizdə bu olmasaydı bu talan, bu insanlara bəxş eləmək, bu gözəllikləri o qədər də sizdə yad olmaz. Sizə diqqət olmazdı. Azərbaycanımız üçün gördüyün o işlər ki var. Allah sənin qəlbinə görə. Şükür Allah. Ya çox təriflədiyə bir-birimizi. Bu qədər dualar var ki, bunları sadəcə deyəndə insanlara haqq deyir. Çox sağ ol. Sənin zəhmətin özü gör nədir? İllərdir, illərdir. Doğru. Mən də deyirəm ki, illərdir, bəli. Talant olmasaydı. Niyamətin müəllim. Bu kanalı o qədər. Çox sağ ol əzizim. Sən gəl bura, gəl bir gözəl ifa gəlsin sizə. Gəl, gəl. Gəl görüşək biz. Gəl görüşək biz. Gəl görüşək biz. Gəl, gəl biz bir görüşək burada.
sərəm. Sən də eşqini gət söylə mənə. Əziyyət etməz sevən sevənə. Gəl görüşək biz bu iç baharda. Əziyyət etməz sevən sevənə. Gəl görüşək biz. Görmələydin sevgi nəğməsilə bir-biri sevir. Bu rəvayəti sevənlər bilir. Gəl görüşəydiz bu il baharda. Quşların səsi görmələydin sevgi nəğməsilə bir-biri sevir. Bu rəvayəti sevənlər bilir. Gəl görüşəydiz bu il baharda. Gəl görüşəydiz. Yaxşıdır. Bir bəndini, bir bəndini. Dəymə, dəymə, dəymə. Sizdə oxumayan kim qaldı anam? Hə, oxumayan kim qaldı? Bir dənə yoldaşın oxumur. Bir də o da oxuyur. Oğlu da idman akademiyasında. Gərək götürüb gələrdim onu da. Yox, bir də xəstələri. Nə işinə baxır yoldaşın? Uşaq da xəstələri. Nə işinə baxır? O özəl sektorda. Özəl sektorda. Qazanır. Şükür, şükür. Şükür Allah. Yox, sənin mi qazancın evə daha çox gəlir, onun? Yox, həmişə deyil. Nə qədər qadın qazansa da kişinin qazandığı pul bərəkətli olur. Bəli. Bəli. Qadının pulu... Bunu deməsən günah olar. Qadının pulu gedir, çırta pırta getdi qutardı. Amma kişinin pulu əsas bərəkətli olar. Görürsən? Görürsən atalar necə düz deyib. Doğrudan elədi, elədi. Ona görə atalar deyib ki, Allah Taala hər qadına əl çörəyi yox, ər çörəyi yetirsin. Amin. Ər çörəyi. Eşitdin mi? Nə tər dedim, o nə tər gəldi belə. Dur anam, dur, dur, gəl, dur, gəl gözəlim, hə, dur, bir qəşəng ifa gəlsin. Gözəl bir ifa gələcək, gözəl bir ifa. Hamımız rəqs eləyəcəyik, hə, Raul? Ay, Raul, xoşun gəlib deyəsən bizlərdən. Düşürsən da. Mikrofon. Alay
Qruplar. Niyə durmadınız? Mən də bayaqdan elə bilirəm ki, bunlar yemir, içmir. Sən demə burada dəstgah açıblar. Elə şey olar. Çay, şirniyat, əməlli başdır. Bizim bəs belə şey yoxdur. Belə şey harda var? Bilmədən olub, mən bilmədən. Canlı bir şey gəlsin. Deyə bacı, kürəkən, Yeznə. Yeznə, gəl, gəl, Yeznə. Thank you.
şair olanın ömrü peşiman ola bilmez. Ay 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 thank you.
Çox gözəl. Eşq olsun, bir alqışlayaq. Deməli, bunu gör kim göndərib. Kim göndərib? Üstünə nə yazılıb? Nə yaxşı ki varımsan. Ay! Bay! Bay! Yoldaşı göndərib. Bəli, bəli. Ki nə yaxşı ki varımsan deyib sənə. Allah da onu həmişə var eləsin. Canım var eləsin. Amin inşallah, amin inşallah. Gəl gedək bunu kəsə. Ondan bayaqdan torta dəmirdim. Ad günü tortudur da, gəl bir ad günün mübarək yox. Ad günün mübarək. Bugün ad günüdür Gülarə xanımın. Və qəşəng bir torta kəsək. Qəşəng, Niyamədi müəllim, təşəkkür sənə, əzizim. Mən çox təşəkkür edirəm gəldiyinizə görə. Gözəl sənətkarımız. Var olasınız. Hamınıza minnətdaram. Və bu gözəl abu havanı bizə yaşatdığınıza görə. Mətiş, çox sağ ol. Fərda, təşəkkür edirəm sənə. Bir şıdırı bir rəqs versinlər, bir oynayasın. Şıdırı bir rəqs versinlər. Bana qayraq da, bir axırda rəqsinə qutarırlar. Allah bol bol edir. Amin.